Değerlidir masalı, Əmşəxiyir bəhərlidir masalı. Cənub şəhər değerlidir masalı, Əmşəxiyir bəhərlidir masalı. Hoş gəlibsiz, hoş gəlibsiz. Qonaqlarımız gəlib, yer açın bunlara, yer açın bunlara. Mübarəkdir, mübarəkdir, mübarəkdir. Allah xoşbəxt eləsin. Gələr, məni bağışlasınız, biraz gecikdim. Yolda təkər partlamışdı. Ona görə biraz gecikdim. Yarayanlar da olsunlar. Xoşbəxt olsunlar. Sağ olun dostlar, sağ olun. Mənim masalı ikinci gəlişimdir. Dostum Elçin Hüseynovun təklifi ilə mən bura gəlmişəm. O məni bura gətirdi və mən buradakı həqiqətən uşaqları tanımırdım. Onun sayəsində mən burada dost qazandım. Bugün dostum Elnurun toyuna gəlmişəm və dostum Elnuru təbrik edirəm. Mən bu badəni qaldırıram. Xoşbəxt ol Elnur. Bugün sənin 18-ci toyundur və o gün olsun 20-ci toyu qeyd eləyək. Xoşbəxt ol qardaş. Mən bu badəni içirəm sənin sağlığına. Sağ ol qardaş. Mənim heç vaxt yadımdan çıxmır. Vandam qardaşdan bir yerdə taxta sexində işləmişik. Heç vaxt yadımdan çıxmaz. Bazarda biz bir yerdə qoz satmışıq, fındıq satmışıq. Bayram günü idi. 3-5 ok qoz götürdük. Və o qozun pulunu verə bilməmişdi. Yəsə elə də bizi axtarır. Bunu buradan demək istəyirəm. Bəli. Sonra bir yerdə Sabrabada getirdik. Sabrabad qarpızı gətirmişdik. Qarpız da satdıq. Onda da borcda qaldıq. Hələ də qarpızın yəsi bizi axtarır. Sabrabad yolundan keçmirik. Bizə əgər orada tutsalar, o bilirsiniz, daha gerisini danışmıram. Belə. Bizim çoxlu-çoxlu xatirələrimiz, günlərimiz dolu-dolu anılarımız olub. Belə. Düz deyir, düz deyir. Həqiqətən də, yadımdadır, bazarda bir dəfə o xiyar alverinə keçmişdik. Xiyarı satdı ya. O tumlu xiyarı satdı birinə. Həmin adam axırda polis çıxdı. Gəldi, bizi qovaladı. Bazarı 8 qrup vurdu. Yadımdadır, yadımdadır. Dəhşət idi, dəhşət. İndi nə edirsən, nə işlə məşğulsan, haralardasan, mən səni Hasanda görmürəm. İndi yemiş satıram, qardaş, vandam qardaş. İndi yemiş alverinə keçmişəm. Yemişdə yaxşı pul var. Belə, şirin olmasa da alırlar. Yaxşı yemişlərim var. Lazım olsa gətirdim sən üçün.